əyalın qarşısında oturub kiirli qablara səbaha saxlayanlara bir şey deyim. Biz deyirik ciddiyə almırlar. İllədə siz deməlisiniz. Bəli, axşam yeməkləri qab, yəni bulaşıq qablar, kiçiblar yox, bulaşıq qablar. Bulaşıq qabları yumayıb səbaha saxlamaq doğru deyil. Bulaşıq qablara cinlilər o qabların başına toplaşır. Və cinlər də bir yerə toplaşdı, məllə korsun, orada fəsat törədə bilirlər. Ona görə də bulaşık qabları saxlayıb sabaha saxlamaq, yumamaq olmaz. Bulaşık qabları həmin yerində yumaq lazımdır. Hətta Rəsulullah sallallahu əleyhi və səlləmdən belə bir hədis-şərif var ki, kim yemək yedikdən sonra əlini yumadan yatarsa və başına bir iş gələrsə özündən başqa kimsəni qınamasın. Bu İm, Əbu Davud İmam nədir? Əbu Davudun Allah ona rəhmləsin. Əbu Davud rəvət elədirsə. Əli bulaşıq olan zaman, Əli yemək yeyib, Əli yeməkdən bulaşıq qalıb və əlini yumub. Əli bulaşıq olan olaraq yatıb, başına bir iş gələn insan özündən başqa heçəsi günahkar saymasın, qınamasın deyə Rəsulullah sallallahu əleyhi və səlləm. Digər bir hədis şerifdə qabların ağzını açıb qoymayın deyir. Üzərinə bir Hətta heç olmasa əlinizlə bismillah deyim belə. Qabanın ağzını örtün və yaxud üzünə belə bir ağac qoyun deyir Rəsulullah sallallahu əleyhi və səlləm örtməyə bir şey olmasa deyir. Bütün bunlar ona görədir ki, insanın artığı, bulaşıb qablar, yəni yemək artığı və s. bu kimi şeylərə cinlilər yığılır və onların da yığıldığı yerdə fəsad törətməsi böyük ehtimaldır. Ona görə heç şübhəsiz serialın qabanda oturan müsəlman xanımlara burdan səs dənirik əgər bizə illə də biz deməliyisə, illə də biz ə, bizə illə də bizim sözümüzə etibar edirlərsə, serialın qabağında oturan xanımlara deyirəm. Serialdan sizə bir fayda yoxdur, ifsadından, pozmasından başqa. Serialın, serialın qabağında keçən hər dəqiqənizin hesabını Allah soruşacaq. Serialın qabağında keçən hər dəqiqənizin, televizyorun qabağında keçən hər dəqiqənizin Boş manasız geçen her dakikanızın sahadını, hesabını Allah soruşacak. Allah soruşacak. Dininizi öğrenmeden, elimizi artırmadan, evladınızla meşgul olmadan, ömrünü serial karşısında geçiren Müslüman kadınlar, Allah onun hesabını soruşacak ve siz o hesabı verebilmeyeceksiniz. Hela o serialdaki haram her şey demirem, fiskü fücürü demirem, günahı demirem, aile yıkmağı öğretmeyi demirem, Erdən-nərvad arasında fitnə salmağı öyrətməyi demirəm, hələ o serialdakı digər fitnələri danışmıram. Sadəcə o serialın qabağında oturub mücərrəd olaraq itirdiyiniz vaxtın hesabını Allah soruşacaq. Allah hamımızı əfveləsin. Hər kəsdə xəta var, kimsəni ittiham etmirik, amma Allah bunun hesabını soruşacaq.